Qarabağda qalmaq istəməyən ermənilər bölgəni könüllü tərk edirlər. Laçın sərhəd buraxılış məntəqəsindən ən son məlumatları əməkdaşımız Şöhrət Eyvazov çatdırır. Azərbaycanı könüllü şəkildə tərk edən ermənilər Laçın sərhəd buraxılış məntəqəsindən keçməklə Ermənistana doğru keçirlər və gördüyünüz kimi burada onlar üçün heç bir əngəllər, çətinliklər yaradılmır. Çox sadə gömrük və sərhəd prosedura qaydaları yerinə yetirildikdən sonra həmin şəxslər Qarabağ istiqamətindən İrəvan istiqamətinə doğru keçid edirlər. Harada yaşayırdınız? Biz Mardaygerdə rayonun Ağdərə. Ağdərə rayonun Kiçan kəndi. Hansı kəndi? Kiçan. İndara gedəsiniz? Görürsən yoxsa İrəvana? Get bir yoldan bilmirik, haqqı bilmirik. Yaxşı qayıtmaq nə vaxt qayıdarsınız? Nə vaxt icazə verərsiniz? Biz sizə özü vətəndaşlığı qəbul edəyin, icazə verək də. Vətəndaşlığı qəbul edəyin. Şərtlərimizi de görək nə deyirlər, bilmirəm. Ben özüm də bilmirəm nə edir. Sizə kim dedi ki, gedin? Bizə Xankəndə dedi, maşınlar zad verirlər, get. Xankəndədə sizi məcburi göndərirlər oradan? Yox, deyir ki, bir sir qoy qalsın. Qalan var idi? Hələ çox, çox adam var.